Bugün Azərbaycan Respublikasının Diasporla İş üzrə Dövlət Komitəsinin və Yaşad Fondunun təşəbbüsü, Azərbaycan Diasporuna Dəstək Fondunun maliyyə dəstəyi və təşkilatçılığı ilə Yaşad Marafonu keçiriləcək. Yaşad Marafonunun əsas məqsədlərindən biri ondan ibarətdir ki, bizim bilirsiniz ki, ölkə xaricində yaşayan kifayət qədər bizim həm vətənlərimiz və soydaşlarımız var. Biz həmin şəxsləri, diaspor nümayəndələrimizi, ölkə xaricində yaşayan bizim soydaşlarımızı dəmir yumruq kimi sıx birləşməyə çağırırıq və qələbəni bizə yaşadanları birlikdə yaşadaq şüarı altında birləşib və həmin şəxslərə dəstək olmağa çağırırıq. Və bilirsiniz ki, Azərbaycan xalqı yardımsevər və xeyirxalq xalqdır və biz ümid edirik ki, Yaşad Marafonu yekunlaşdıqdan sonra belə bizim ölkə daxilində və ölkə xaricində yaşayan həm vətənlərimiz, soydaşlarımız bu fonda öz dəstəklərini, öz yanıları edəcək ki, həmin Yaşad Fondunun vasitəsilə bizim şəhidlərimizin ailə üzvləri və müqayizlərimizə dəstək olsunlar. Marafon müddətində müxtəlif ölkələrdə yaşayan həmvətənlərimiz və tanınmış şəxslərlə təşkil ediləcək canlı bağlantılarda şəhidlərimizin ailələri, vətən müharibəsi qəhrəmanları və qazilərimiz çıxış edəcəklər. Bu marafon xeyriyyə məqsədi daşıyır və biz aprel ayının 29-undan da bu işə start verəndə biz soydaşlarımıza çatdırmışdıq ki, bu marafonda hər bir soydaşımızın iştirakı vacibdir. Burada həm fiziki, eyni zamanda ianə formasında iştirak eləyə bilərlər. Və keçən müddət ərzində artıq ianələr toplanmağa başlayıb və bu davam eləyir. Biz 25 may tarixi o demək deyil ki, marafon bitir. Biz bu marafonu davam elətdiririk və 31 mayda marafonun yekunları ilə bağlı biz geniş Yaşad Fondu ilə bərabər kütləvi informasiya vasitələrinə açıqlamalar verəcəyik. Orada nə qədər vəsait toplanıb, neçə ölkə iştirak edib, bunun hamısının 31 mayda biz mətbuata məlumat verəcəyik. Bugün saat 21:00-da başlayacaq və Azərbaycan televiziyasında video yayın formatında canlı nümayiş ediləcək marafon 3 saat davam edəcək.